Salam dəyərli dinləyicilər. Səsləndirəcəyimiz Rusiya sindromu və yalama döyüşü adlı bu yazı bir neçə il əvvəl qələmə alınıb. Günümüzdə səsləşən bu yazının müəllifi Vahid Qazidir. Dinləyin və dinlədin. Yalama sənədli povestini axır ki, mən də oxudum. İstiqlal savaşımızdan danışır. Şərəfli, tarixi olaydan bəhs edir. Arif Əliyev 96 il bizdən gizlədilən bir həqiqəti gün işığına çıxarıb. Elə bir həqiqət tapıb ki, xəbər tutan hər vətənsevərin əti ürpəşir, fərəhdən ürəyi coşur, gözü yaşarır, həm də qəlbi sızlayır. Arif bəyin tapıntısı bilirsən nəyə bənziyir? Təsəvvür elə, uzun illər səni inandırıblar ki, anadan gəlmə sağalmaz xəstəliyin var. Sən də ömrün boyu uğursuzluqlarının səbəbini bunda görmüsən. Gün gəlir, sappa sağlam olduğunu öyrənirsən. Sən demə, biz Rusun qırmızı ordusunu gülçəklə, dud çörəklə qarşılamamışıq. Bizim bu orduyla vuruşanlarımız olub. 350 əsgərimiz yalama sərhəd məntəqəsində 70 minlik ordunun qabağına çıxıb, diri gözlü ölmə gedib. İnsanı vətən yolunda vuruşmağa sövq edən şərəfidir. Şərəf duyğusu olmasa adam döyüşə bilməz. Demək, yalan yazıbmışlar. Bizim şərəfimiz, layaqətimiz, vətən sevgimiz, vətəni qorumaq üçün ölüm qorxusunu belə inən duyğumuz varmış. Yalamanı mütaliə boyu neçə dəfə nənəmin söhbətlərini xatırladım. Kitabın xeyli hissəsi Cumhuriyyət ordusunun Qarabağda ermənilərlə savaşından bəhs edir. Nənəm danışırdı ki, türklər gələndə Həbib babam Ağdamda dost tanışla, qohum-əqrəba ilə dəstə düzəldib, onların qabağına çıxıbmış. O vaxt bizimkilər orduya getməzmişlər. Yevlaqda türk zabitinin orduya qoşulmaq istəməyən bir kişiyə şallaq çəkməsi xəbəri babam gili də pərd edibmiş. Kişilər bizi qorumağa gəlmişdi, biz də girmişdik evə. Sonralar nənəmə danışarmış bunu. Beləcə qoşulmuş müsavat ordusuna. Əsgəran tərəfdə dizindən yaralanıbmış. Yarasının yeri uzun illər göynəyirmiş. Kitabı oxuyub bitirmişəm. İndi oturub fikirləşirəm. Fikirləşirəm müstəqilliyin bərpasından 26 il keçib. Müstəmləkə boyunduruğu görməyən yeni nəsil də yetişib. Bəs bu qədər zülmün qarşılığında bizdəki ruscanlığın səbəbi nədir? Gücü çatan, çatmayan dövlətlər Rusiyadan uzaq durmağa can atır. Biz hələ də ona pənah yerimiz kimi baxırıq. Kimi inandırır? Kimi aldadırıq? Psixologiyada Stockholm sindromu deyilən termin var. Zora məruz qalıb şok yaşamış adamlar onlara zülm edənlərə duyğusal hisslər bəsləyirlər. Bu termin həbsdən qaçmış bir soyğunçunun 1973-cü ildə Stockholmda Kredit Bankın 4 işçisini 6 gün girov saxlaması olayından sonra yaranıb. Azad olunanlar onları girov götürmüş şəxsi məhkəmədə müdafiə edirlər. Deyilənə görə, girov qadınlar sonra həbsxanaya məktublar da göndərilmişlər. Bir qadın hətta sevgilisini atıb türmədən çıxanacan onun yolunu gözləyib. Qəribə haldır insanın ona zülmədənə pərəstişi. Bizim Rusiyaya münasibətimiz də bu sindroma bənziyir. Bizimkinin adı Rusiya sindromu olsun gərək. Xilas ola bilmirik. Tək bizə nifrət edən, bizi publik aşağılamaqdan çəkinməyən Rusiyanın imperiya pərəst siyasət, mətbuat, ədəbiyyat adamlarının yüksək səviyyədə qəbulundan danışmıram. Evdə balasıyla, işdə işçisi ilə, kafedə sevgilisi ilə, xidməti yerində müştərisi ilə Rusça danışan, bundan olmazın fəxarət duyan, bununla özünü xalqın dırnaq arası elit kəsimi hesab edən, əslində isə snobizmin ən gülüc halını yaşayan sarkastik kəsləri deyirəm. Millət milli şuuru olan adamların məzmusudur. Milli şuuru olmayan insan yığınağı sosial kütlədən başqa bir şey deyil. Sovet vaxtı Moskvada çap olunan rus dilli qəzetlər, Pravda, İzvestiya və s. Baltik respublikalarında saralanacan köşklərdə qalarmış. Estonlar, Latışlar, Litvalılar milli şuurun inkişafı baxımından başqa sovet xalqlarından bir neçə baş yüksək idilər. 1981-ci ilin yayında Tiflisə gəzməyə getmişdi. Detski minimum vermağında satıcı gürcü qızın mənə rəngli karandaş alan anamla rusca danışmaqdan imtina etdiyini yaxşı xatırlayıram. Bir əsr 100 ildir. Ötən əsrin neçə ilini Rusiyasız yaşadıq? Saydım, 3 ildən artıq eləmədi. İkisi əsrin əvvəlində, biri sonunda. Dinlərin qiyamət günü olmasa, bu əsrdə 100 il olacaq. 17 ilini artıq yaşadıq. Bircə ilimiz belə Rusiyasız ötüşmədi. Elə bil Rusiya tək ölkə adı deyil, həm də ideologiyadır, qibləsi bəlli dindir, virusdur, tutuldun, ölüncə buraxmaz. Uzağa getməyin, 26 il qabaq istiqlalın bərpasına səs vermiş millət vəkillərini yada salın. Hərəsi bir cür o səsin cəfasını çəkir. Hələ bu yolla həyatını qoymuş dərbədər minləri, on minləri demirəm. Müstəqilliyin səfasını isə onun əleyhinə əl qaldırmışlar sürür. Deməyin, bunun Rusiya sindromuna dəxli yoxdur. Birbaşa dəxli var. Belə mi olur müstəqillik? Bugün Azərbaycan tarixi növbəti Rusiyalı dönəmini yaşayır. Cəmiyyətin bunu dərk edən kəsimi mətbuatda, sosial şəbəkələrdə müzakirələr açır. Rus dilinin qeyri-rəsmi dominanta çevrilməsindən narahatlığını dilə gətirir. Bu dəm Arif Əliyev Rusiya işğalına qarşı ölümünə döyüşmüş 350 vətənpərvər haqda kitab yazır.
axına qarşı üzənlərə hay verir. 10 milyona yaxın vətəndaşı olan ölkənin uzun illər gizli qalmış şərəfli bir savaşından bəhs edən kitab isə 200 tirajla nəşr olunur. Olsun, 200 nəfər olsun. Təki millətin qabağa duran 200 vətən sevdalı, əzimkar düşünəri olsun. Milli özünü dərkin ən uca mərhələsi Azərbaycan Xalq Cümhuriyyətini quranların sayı heç bunun yarısı qədər də deyildi. Arif bəyin kitabından yazırdım səki. Huşum qarışdı, fikrim getdi Rusa, Rusiyaya, yaxın uzaq ellərə, illərə, özümüzə sindromsuz vətən arzulayıb, müəllifə sağ ol deyib yazını bitirim. Çox uzağa getməyib, vətən uzaqda deyil, yaxındadır, yalamadan bəridir.